Keçmiş Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev, Heydər Əliyev adına Beynəlxalq Hava Limanından xaricə getmək istəyərkən geri qaytarılıb. Kanal 13 manşet aza istinadən xəbər verir ki, Əbülfəz Qarayev səyahətində yaranan problemlərə görə Türkiyəyə getmək istəyərkən, havalimanın əməkdaşları tərəfindən saxlanılıb və geri qaytarılıb. Keçmiş nazir, xaricə səfərinin təxirə düşməməsi üçün havalimanında bir çox yerlərə zəng etsə də, nəticəsi olmayıb. Əbülfəz Qarayevin hansı səbəbdən geri qaytarılması məlum deyil. Qeyd edək ki, bir müddət əvvəl Əbülfəz Qarayevin Mədəniyyət və Turizm Naziri işlədiyi dövrdə Nazirlikdə baş verən yeyintilərlə bağlı Hesablama Palatasının apardığı yoxlamalardan sonra Baş Prokurorluqda cinayət işi açılmışdı.